hamıya salam. Bu mövzumuzda Unreal Engine daxilində istənilən obyektin, istənilən komponentin, səhnə komponentinin, pivot pointini, yəni mərkəz nöqtəsini dəyişməyi öyrənəcəyik asan bir üsulla. Çünki həm oyun proqramlaşdırmasına, həm dizaynerlər tərəfindən yenə də verilmiş ən çox suallardan biridir. Bu problemlə tez-tez üzləşirlər. Əslində buna problem deməzdik, çünki kənar softlarda, misal üçün Blender-də, 3D Max-da, Maya-da və s. softlarda bunu eləmək mümkündür. Çətin bir məsələ də deyil. Ancaq yəni mən birbaşa bu prosesi Unreal Engine daxilindən kənara çıxmadan, kənar softdan istifadə eləmədən birbaşa mühərrik daxilində necə həyata keçirilir, onu sizə göstərəcəyəm. Misal üçün, fərz edək ki, bizim səhnədə burada plane komponentdən istifadə elədim. Bunu qapı kimi təsəvvür eləyək. Bizim bir qapımız var. Fərz eləyək ki, bu bizim qapımızdır. Biz əgər bu qapını tutalım ki, hardansa bir kənar bir internet resursundan qapı modeli yükləmişik, pivot pointi bizə lazım olan yerdə yerləşmir. Bu zaman nə baş verəcək? Biz qapını açıb bağlamaq istədiyimiz anda qapının açılıb bağlanmağı həmin bu obyektin, komponentin mərkəz nöqtəsinə nəzərən həyata keçirilir. Bu zaman nə baş verəcək? Biz qapını açıb bağlayan zaman qapı bu cür açılacaq, bağlanacaq. Bunun qarşısını almaq üçün biz bu obyektin mərkəz nöqtəsini, yəni pivot pointini dəyişməliyik. Bunun üçün nə edirik? Sadəcə olaraq klaviaturada alt klavişinə basılı saxlayırıq. Mouse wheel, yəni mouse-un təkərinə klik edib, həmin o pivot point mərkəz nöqtəsini tutub, istədiyimiz yerə gətirib çəkib buraxırıq. Buraxandan sonra pivot point üzərində sağ klik edirik mouse ilə. Burada pivot bölməsindən set as pivot offset bölməsini seçirik. Və bundan sonra bizim qapımızın mərkəz nöqtəsini artıq bizim öz təyin etdiyimiz yerə dəyişmiş oluruq. Və bu zaman biz həmin qapımızı açıb bağlasaq, istədiyimiz kimi qapını açıb bağlaya bilərik. Nümunədə mən sizə qapı üzərindən nümunə çəkdim. Yəni, bir çox yerdə tətbiq oluna bilər. Misal üçün, bəzi developerlər maşın düzəldir, maşın düzəldən zaman biz bilirik ki, maşının təkərləri ayrıca bir komponent kimi olmalıdır, çünki hər bir təkərə xüsusi bir fizika işlənilir və fizika işləniləndən sonra təkər mərkəz nöqtəsinə nəzərən fırlandığı üçün mərkəz nöqtəsi təkərin düz mərkəzində olmasa, həmin təkərimiz çox eybəcər bir üsulla fırlanmış olar və bunun qarşısını almaq üçün də biz burada pivot pointi dəyişə bilərik.